Hörmətli izləyicilər, əmrəncə dəqiqləşdirək ki, bu bayraq dirəyi yarışmasına qoşulan ölkələr hansılardır? Bizdən başqa hansı ölkələr bu hündür bayraqlarla öyünür? Deməli, bizdən başqa kim var o ilk beşlikdə? Səudiyyə Ərəbistanı, krallıq. Şimali Koreya. Deməyə ehtiyac var. Bir ailənin mütləq hakimiyyəti, insanların topa qoyulbatıldığı qaddar bir rejim. Türkmənistan artıq orada da Azərbaycan yolu ilə gedib hakimiyyəti atadan oğula devr ettirdilər. Təzə təyin olunmuş prezident də öz oğlunu nümayiş ettirdi. Tam bir ailənin idarə etdiyi ölkə Tacikistan. Tacikistan da yer gelmiş yəni, Azərbaycan nümunəsindən faydalanır. Artıq İmam Əliyev Rəhmanov da öz oğlunu varis kimi hazırlayır. Və bu 5 ölkə dünyada azadlıqların ən çox məhdudlaşdırıldığı ölkədir. Təkcə bax bu beşliyə girmək Azərbaycan üçün baş aşağılıqdır. Təkcə bu beşliyə girmək. Təkcə bu dövlətlərin çevrəsində olmaq bizi utandırır. Bizi Azərbaycanlıları şərqdə, müsəlman dünyasında ilk cümhuriyyəti qurmuş insanları, milləti dünyada cəmi 25 ölkədə demokratiya olanda, demokratiya öz ölkəsində qurmuş milləti bu günləri Əliyevlər gətirib çıxardıblar. Həmin bu bayraq yarışması aparan 5 ən qaddar, ən qeyri-demokratik ölkələrin sırasına. Bəs niyə görə bu qeyri-demokratik ölkələr giriblər bu bayraq yarışmasına? Niyə görə Ə, Almaniya yoxdur burada, İsveç yoxdur burada, həm Danimarka, Finlandiya, gözəl yaşayan ölkələr, güclətli, abış kimi, İngiltərə kimi hər şeyi bacaran ölkələr niyə yoxdur bu yarışmada? Niyə onlar bu yarışmaya girmirlər? Onlar əlbəttə gürsələr bu yarışmaya yəqin ki hər kəs arxada qoyalır. Ən müasir texnologiya onlardadır, pul da elə onlardadır. Niyə girmirlər onlar bu yarışmaya? Çünki mənasızlığını başa düşürlər. Çünki onların belə manipulyasiyalara ehtiyacı yoxdur. Bu bayraq dirəyi manipulyasiyasını bilirsiniz hansı rejimlər aparır? Onlar ki mahiyyətçə fəaliyyətlərə öncə xaltdı anti millidir və onlar o bayrağı yeri gəldi gəlmədi hər kəsin gözünə soxaraq millilikləri qabarddılar bu şəkildə. Bax bütün o talanı, bütün o zorbalığı, repressiyaları, saxtakarlığı, onların hamısını güyə milli olduqlarına görə ediyirlərmiş. Baxın istəyirlər ki, xalqları aldatsınlar. Artıq xalqlar bu ailə hakimiyyətinə tolerant yanaşsınlar ki, hər necə olsa bunlar millidirlər axı görün bayrağımıza nə qədər hündür bir dirək yaradıblar. Bəli, çünki bu ölkələrin hökumətləri xalqlarına gerçək xidmət etmirlər. Xalqlarını inkişafdan saxlayırlar. Sağlayır, Xalqların önünü bağlayırlar. Onlar heç bir inkişaf görə bilmirlər. Özlərini reallaşdıriya bilmirlər. Onlar sanki çüyöv götürüblər. Bu qədər ölkələrin xalqları. Ona görə də onlar bayraq dirəyi manipulyasiyası ilə həmin o cuya vətənpərvər olub, o vətənpərvər roluna girib, özlərinin bütün zülmlərini, saxtakarlıqlarını, az gözlülüklerini, hakimiyyət hərisi olmaqlarını həmin o bayraq dirəyi solsu ilə xalqlarına yedizdirmək istəyirlər. İndi Azərbaycan hakimiyyəti də artıq bu yolu seçdi yoxsa ki kimin nəyə lazımdır ki bayrağın dirəyi hansı hündürlükdə olacaq. Şəxsən mənim üçün ikinci Qarabağ müharibəsində bizim o hər azad edilmiş kəndimizdə, qəsəbəmizdə, rayon mərkəzində bizim igid hərbiçilərimizin qaldırdığı 2, 3, 5 metrli hündürlüyündə olan bayraqlar həmin o 192 min, 192 metr hündürlüyündə olan bayraqdan daha vacib bayraq olacaq. Daha sevimli bayraq olacaq. Çünki onlar Gənnan yoğrulub, Azərbaycanın suverenliyinin rəmzi olub. Onu qaldıran oğullar həyatları ilə risk eləyiblər və bir çoxları elə bayraq qaldıranda da şəhid olublar. Bəli, bayrağa hörmət bu olmalıdı. Bayrağa hörmət qoymaq istəyirsən, həmin bayrağın təcəssüm elədiyi dəyərlərə hörmət qoy. Xanı bu ölkənin müasirləşməsi, xanı bu ölkənin milli mənəvi dəyərlərinə hörmət, xanı bu ölkənin insanların imanına hörmət dini mənsubiyyətinə hörmət, hardadır bu ölkənin xalqına hörmət? Nəyə görə o bayrağın simvolizə elədiyi dəyərlər bu ölkədə ayaq altındadır? Bu yaxınlarda həmin o Londonda bizim səfərliyimizə hücum olundandan sonra yaxşı bir dalğa yarandı Azərbaycanda. Təbii şəkildə insanlar, o cümlədən inanclı insanlar da bayraqlarına tapındılar. Mən də o zaman bir video hazırlatdırdım, xahiş elədim dostlardan bir video hazırlatdırdım və çoxlu sayda epizodlar vardı o videolarda ki. Biz cəfətçilərin əlindən Azərbaycan hökumətinin təlimatı ilə polis həmin o bayrağı zorla alır. Sonra onu zibil maşınlarına yığırlar. Hər yerdə üz-üzə gələn, deməli, müxalifətçilər, cəfətçilər bayraqdan yana hökuməti təmsil edib, hökumətin buyruğunu yerinə yetirən buna məcbur edilmiş və bundan da əslində nüfuzdan məqsədli şəkildə salınan polislər də o bayraqları bizim əlimizdən alırdılar. Bayraq sevqəsi onda olmalı idi. Bayraq sevqəsini o zaman nümayiş etdirmək lazımdı. Bayraq hər yerdə bayraqdı. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti Azərbaycan xalqına xidmət etməməyi bayraq dirəyini uzatmaqla kompensasiya eləmək istəyir. Amma digər ölkələrin buna ehtiyacı yoxdur. Məsələn Mən bu barədə bu günləri yazmışam. Almaniyada orta aylıq əmək haqqı 4700 dollardı. Görün nə qədər zəngin bir ölkədir. Hökumət narahat olub ki, 7.5% inflyasiya var ölkədə. Ayamandır almanların həyat səviyyəsi aşağı düşər. 27 milyard avroluq cüzəş ediblər vergilərdən ki, İnsanların vergi az ödəsin, qazancı çox olsun ki, o 7,5% lik inflyasiyanı insanlar hiss eləməsinlər. Hələ başqa nə qədər tədbirər, həcm danışmaq istəmirəm. Budur bayram ucaltmaq. Budur xalqa xidmət eləmək. Onun nə ehtiyacı var ki, dirəyi hündür eləsin. Umsuz Alman xalqı görür ki, onun hökuməti necə əsronun maraqlarından ötrür. Yahut bu yaxınlarda bizdə növbəti dəfə monopolistlər Dərman qiymətlərini qaldıranda görün bizim 30-40% lik inflyasiyadan əziyyət çəkirik. İnsanların maaşları artırılmır, pensiyası müavinəti artırılmır və bu arada həmin o tarif şurası götürür dərmanların qiymətini artırır. Dərman satışı ilə məşğul olanların da hamısı monopolist. O zaman da mən onu yazdım. Təqribən elə təsadüfə baxın ki, həmin günlərdə Abış konqresindən də bir qanun keçdi. Abuşçimi zəngin bir ölkədə orta aylıq əmək haqqının 4300 dollar olduğu bu ölkədə 64 milyard dollar ayırdılar ki, dərmanların qiyməti yüksək olmasın, hamı ona bilsin. Deməli, ayda 4300 dollar orta aylıq əmək haqqı olan ölkədə kongressmenlər 64 milyard dollar ayırırlar ki, dərmanları hamı ala bilsin xəstə olanı var, uşaqları var, pensiyneri var. Azərbaycan da isə bu ölkədə cəmi bu 10 milyon insanın 5 milyon 300 min nəfəri əmək qüvvəsində işləyə bilər. Onun da cəmi 850 min nəfər. Bu ölkə əhalisinin 8,5%-nin 410 manatdan artıq sabit əmək haqqı var. Və hökumət, hakim ailənin nəzarətində olan tarix şurası və monaristlər dərmanın qiymətini acımasız şəkildə yenidə qaldırırlar. Ona görə divayə bayraq dirəyinə ehtiyacları var. Özlərini bu şəkildə milli göstərmək istəyirlər. Öz oğurluqlarını, korrupsiyalarını, monopoliyalarını, anti-xalq siyasətlərini o bayraq dirəyinin kölgəsində gizlətmək istəyirlər. Azərbaycan xalqı ümid eləyirəm ki, belə manipulyasiyalara imkan verməyəcək. Sağ olun, sağollaq qalın.